Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin ala nebine Muhammed ve ala alihi ve sahbihi ecma'in. Ucağın Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem'in ehl-i beyti ashabların üzerine olsun. Ucağın Allah-u Teala her zaman bizleri hayır üzere müvaffak eylesin. Ucağın Allah-u Teala dualarımızı kabul eylesin, sıkıntılarımızı aradan kaldırsın, ruzumuzu bol eylesin. Uca Allah dünyasını dəyişən valideynlərimizin, yaxınlarımızın qəbirlərini cənnət bağçası eləsin. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun, məkir düşmənlərindən, hilələrindən, fitnələrindən, fəsadlarından. Bugünkü mövzumuz, yəni hər bir insan əlbəttə ki, bu haqda çox danışır. Ruzinin açarları, yəni bir insan, hər kəs istəyir ki, ruzusu bol olsun, ruzusu geniş olsun. Ümumiyyətlə, insan həyatı boyu bunun üçün çalışır. Amma dinimizdə bu nə buyurulub? Bəzən dinimizdə olan buyruqları bilməyəndə, yəni o məsələlər ki, uca Allah adına insanın ruhunu rahatlaşdırır, qapı açır. Bəzən də o qapıları özlərimiz, öz əllərimizlə bağlayırıq və sonra da şikayət edirik. Yəni dinimizdə ümumiyyətlə bu barədə nə buyurur? Əlbəttə ki, uca Allahın qəza və qədərinə imanın əsasındandır ki, hər bir insan bunu bilir ki, əlbəttə ki, hər bir məxluqatın ruhsu verən kimdir? Uca Allah. Yəni, Allah dərgahında hər bir şey onun kitabında yazılmışdır. Nəyin ki yazılmışdır? Uca Allah məxluqatı yaratmamışdan əvvəl hər bir şeyi yazmışdır. Altı buyuruq Quran-ı Kərimdə, وَمَا مِنْ دَبَّتٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللَّهِ رِزْقُهَا. Yer üzərində yaşayan elə bir canlı yoxdur ki, Allah onun ruzusunu verməsin. وَيَعْلَمُ مُسْتَقَرَّهَا وَمُسْتَوْدَعْهَا. Yəni, o ruzunun yerini, hardadır, kimin ruzusu nədədir, hamısını bilir. كُلُّنْ فِي كِتَابٍ مُب۪ينَ. Açıq-aşkar o dərgahında, yəni də bu məhfusda yazılıb. Ona görə də bu məsələni necə doğru anlamağa da çox yəni, mömin üçün vacibdir. Və insanların çoxu da əsasən zamanımızda və keçmişdə də belə olub. Tək zamanımıza aid deyil. Bəzilər görsən ki, ruzi darlığından, fağırlıqdan şikayət edir. Yox, bilsin, insan həqiqi fağırdır və yaxud da ki, insan bərəkəti azdır. Mal mülkü var, amma bərəkət yoxdur mal mülkündə. Bərəkəti gedib. Heç bir şeydən bərəkət yoxdur. Ona görə də, amma bəzi insanları ancaq istəyi arzusu nədir? Yəni, baxmır, halal olsun, haram olsun, ancaq mal mülkün çox olsun. Və yaxud da ki, insanın hər bir şeyi var, amma görürsən ki, fağırlıqdan, sıxıntıdan, darlıqdan şikayət eləyir. Mal mülkü olmasına baxmayaraq, subhanallah. Onun da əlbəttə ki, səbəbləri vardır. Həmçin, ruzinin də səbəbləri vardır. Kim o səbəblərdən, o açarlardan yapışarsa, daha geniş formada, doğru formada, əlbəttə ki, ruzusu bu olar. Amma kim onu ihmal edərsə və ya itirərsə, əlbəttə ki, çoxlu xeyirdən məhrum olar. Yəni, ona görə də hər bir insan əlbəttə ki, istəyir ki, mal mülkü bol olsun, bu açarlardan yapışsın ki, mal mülkü bol olsun. Ümumiyyətlə, insanın təbiətinə var mal mülkü sevməsi. Heç kimsə deməsin ki, mən mal mülkü sevmirəm. Desək, təkəbbürlüyü etmiş olaraq. Heç kimsə bunu deyil. Çünki altta nədir bu Quran-ı Kerimdə? Bu insanın fitri bir şeydir. İnsanın yaralışında var. Altı bu, tuhibbuna və tuhibbuna el-mələ hübbən cəmmə. Sizlər deyil, mal mülkü çox sevirsiniz. Yəni, üstləri toplamağı, subhanallah. Və innəhu ləhubbül xeyr ləşədid. Buyurur ki, insan, altı buyurur ki, mal mülkü çox hərisdir, subhanallah. Altı özü buyurur Quran-ı. Bizi yaradan buyurur. Çünki bizi yaradan bizi bizdən daha yaxşı bilir. Amma insanlar bu məsələdə müxtəlifdir. Bəziləri harama gedir, onun üçün önəmli deyil. Haram olsun. Əsas nədir? Məqsədi mal mülkü çox olsun. Necə qazanır, hardan gəlir, necə xərcləyir? Onun heç bir maraqlandırmır. Əlbəttə ki, bizim mövzumuz onlara aid deyil. Haram içərisində batan, heç bir şey fikir verməyən, axirə düşünməyən onlardan deyil. Əlbəttə ki, bizim əsas söhbətimiz nədir? O kəslər ki, qorxur, o kəslər ki, bilir ki, əlbəttə ki, bir gün Allah qarşısına dayanacaq, harada qazandın, necə qazandın, nədə xərclədin,
neye xərclədin? Hamısına necə cavab verəcək? Subhanallah. Və həmçinin əsas nədir mövzu? Məfətuh şəriyyə. Yəni dinimizin buyurduğu şəri açarlar nədir? Hansı ki səbəblər ki ruzi qazanmaq üçün səbəbdir, dinimiz buyurur. Mal mülkün çox olması, bərəkətli olması. Burada isə söhbət nə gedir? Mənəvi açarlardan və ya səbəblərdən. Amma maddi səbəblər insanlar bilir, ticarət, qazanmaq üçün çalışmaq, nəyəsə əl atmaq. Bunu hər kəs bilir. Dinimizin buyurduğu nədir? Mənəvi səbəblər. Mənəvi açarlar ki, insan ona yapışsın ki, mal mülkündə Allah-u Teala neynəsin? Ona rahatlaşdırsın, subhanallah. Ona görə də, əlbəttə ki, amma hər biri mömin bilməlidir, yəqinliklə ki, ənnəu məxtubun ləhu, onun ruhusu nədir? Allah dərgahında yazılıb. Bu dünyaya gəlməmişdən əvvəl. Amma bu demək deyil ki, insan çalışmalı deyil. İnsan çalışmalıdır. Səbəblərə sarılmalıdır. Baxın, deyir ki, hədis-i şərifdə, səhih hədis Abdullah ibn Məsuddan gəlir. Əxbərənə sadiqül məsduq, yəni sadiq insanın dediyi bizlərə, yəni Peyğəmbərimiz s.ə.v-in Ən əhədəkum yücmə fi batnı ummihi 40 yəvmən nutfə. Yəni, insan ana gəlmə, yəni ana bətində hansı mərhələdən keçir? 40 gündə nutfə. Ondan sonra olur laxtalanmış qan, ondan sonra olur ət parçası, thumma yu'marul mələk, sonra nədir? Allah Teala mələyə əmr edir ki, yazsın. Nəyi yazır? Əcəli, ruzisi, əməli, bədbəxtdir və yaxud da ki, xoşbəxtdir. Bu hamısı Allah dərgahında yazılır. Yəni, Allahın qəza və qədərinə etiraz və ya Allahın qəza və qədərini düşünmək ki, niyə belə deyil? Niyə belə oldu? O, bizə düşməz. Mömin Allahın qəza qədərində təslim olur, səbəblərə sarılır. Baxın, həmçinin bu əzəmətli bir hədis hər bir möminin qəlbinə bir rahatlıq verir ki, ümid verir ki, gələcəkdən qorxmur, gələcək Allahın əlindədir. Subhanallah. İnsanlar çox nədən qorxur? Və gələcək qorxusu. Biz necə olacaq? Evlatlarımın gələcəyi nə olacaq? Nəvələrimin gələcəyi nə olacaq? Artıq qorxu onu bürüyür, heç bir şeydən dünya nemətləri əlində olmasına baxmayaraq belə həzz ala bilmir. Və o bir şey unudur ki, ruzu verən kimdir? Ər-Rəzzaq, zıl-quvvətil-mətin, Rəzzaq, güc-qüdrə sahibi, uca Allah-u Teala. Onun ruzu Allah dərgahında yazılıb, və nəməluhu və müstəqbələhu, onun əməli gələcəyi yazılıb, gələcək sənin də əlində deyil, mənim də əlində deyil, bizim əlimizdə deyil ki, biz gələcək insanların gələcəyini və ya ailəmizin, evlatlarımızın gələcəyini biz təmin edək. Əksinə, gələcək Allahın əlində, sən buna iman gətirməlisən, subhanallah. Ona görə nədir? Amma bu demək deyil ki, insan çalışmasın, plan qurmasın, çertiyor çəkməsin və ya bir işdən yapışmasın, ruzi qazanmaq üçün. Xeyr, bu deyil. Bu demək deyil ki, o əməl etmə. Xeyr. Bunu bəzilərində görsən ki, səhv başa düşürlər, subhanallah. İnsan çalışar, plan qurar, hərəkət edər. Amma bilsin ki, bizim etdiyimiz ona yapışmalıyıq. Amma ruzunu verən kimdir? Uca Allah'a. Biz səbəblərə sarılırıq. İnsan var, hər şeyi bilir, zəkası, amma görürsən, fağırdır. Subhanallah. İnsan da var ki, o qədər də elmi yox, amma görürsən, ən zəngindir. Subhanallah. Amma insan var, misal üçün, orta məktəbə bitirməyib, amma ən zəngindir. İnsan var ki, universitet bitirib, bazarda işləyir, meyvə satır, ola bilər, Allahın təqdiridir. Yəni, oxumaq, əlbəttə oxumalıyıq, çalışmalıyıq, amma bir şey unutmayaq ki, ruzun yazan kim? Uca Allah-u Teala. Biz qəlbimizi ona bağlamalıyıq, subhanallah. Baxın, həmçinin insan öz əməlinə güvənməli deyil, öz bacarığına, biliyinə. Baxın, Allah da Quran-ı Kərimdə bizlərə ən, yəni, təkəbbürlü bir insanı misal çəkir, olmuş. Kimi? Qarunu, subhanallah. O qədər mal mülk verilmişdir ki, onun mal mülkünün açarlarını, xəzinənin açarlarını belə uzun qulaqlar üzərində daşıyardılar. Əhl-i elm o zamanda ona nəsiyyət edirlər ki, təkəbbürlənmə, qürurlanma, subhanallah. Allah'tan həddini aşanları sevmir. Vəttəqi fīmə ətəkə Allah. Yəni, Allahdan qorx. Yəni, qəlbini Allaha bağla, axirət düşün. Həmçinin, vələn tənsə nasibəkə minəd-dünyə. Bu dünyada öz nəsibini itirmə, çalış. Yəni, dünyadan bir şey qazanmağa çalış. Amma əsas nədir? Axirət.
İnsanlar əsas olan ahirəti unuturlar. Ancaq dünya dünya, nə dünyalar olur, nə də ahirətlər olur. Bəzilərin dünyası olur, amma ahirəti olmur. Bəzilərin dünyası da yox, ahirətdir, ahirətini itirir. Heç olsa ahirətin olsun. Dünya üçün yaşayan, dünya üçün yaşayır. Ahirətdə heç bir şey payı olmayacaq. Ona dedilər ki, Allahdan qorx, bu nemətləri verən Allah dedi ki, xeyr. İnnəmə utitu alə ilmin indi. Bu mənim bacarılma görədir. Subhanallah. Yəni, neylədi? İnkar etdi. Mömin nə qədər ruzu sahibi olsa da, zəkalı olsa da, hər zaman deməlidir ki, bu Allahın verdiyi ruzudur. Allah ruzunu sənə verməsə, nə qədər zəkan bilgində olsa, nail ola bilməzsə. Həyat təcrübəsində çoxlarımız bunu görmüşük. Ətrafımızda olan insanlar, yaxınlarımızdan olsun. Yəni, bütün bu topladığım mal mülk öz ağlıma görədir, düşüncəmə görədir, zəkama görədir. Subhanallah. Yəni, bütün bu neymətləri Allaha nisbət etmədi. وَخَسَفَ اللّٰهُ بِهِ الْعَبِدِ اَرْلَرْ Allah Teala onu və onun mülkünü, hər şeyini yerin dibinə batırdı. Subhanallah. Hətta onu görəndə bəziləri deyirlər ki, bizdə də bu mal mülkü olsaydı, mömin nəyər deyər ki, Allahdan qorxun. Mal mülkü yerin dibinə batandan sonra deyirlər ki, Allahım biz sənin ahirət istəyirik bəzi insanlar. Fayda verməli mal mülkü. Ona görə də bu zalimin aqibəti nə oldu? Əlbəttə ki, çox şiddətli, acınacaqlı, yerin dibinə altına batırdı. Ona görə də bir mömin bilməlidir ki, ruzi yazılıb. Ruzini verən kim? Uca Allah Taala. Baxın, subhanallah. Baxın, bir başqa rivayət gəlir. Bu Nuim Hilyə kitabında Şeyx Alban deyir ki, səhih rivayətdir. Ləu ənnə ibn Ədəm yahrubu min rizqihi kəmə yahrubu minəl mod lədrəkəhu rizqa kəmə yudrikuhul mod. Bir insandır ölümdən qaçdığı kimi ruzundan qaçsa, ölüm onu yaxaladı ki, ruz onu yaxalayacaq. Allah nə yazıb sonra o loxmanı, o tikəni yemədən dünyadan köçməyəcəksən. Bil. Hətta bu barədə rivayət var. O son loxma tikə ki, Allah da sənə yazıb, onu bu yemədən dünyadan köçməyəcəksən. Subhanallah. Ruzi əcəl eynidir. Subhanallah. Yəni, mömin rahat olmalıdır, çalışmalıdır. Amma qəlbində ancaq dünyaya bağlayıb özünü üzməli deyil. Səbəblərə sarıl, əsl ahirəti unutma. Biz ahirət üçün yaranmışıq. Bax, ona görə bəzi insanlar əsası unudurlar, ancaq dünya, dünya, Allah dünyanı verir, ahirəti əllərini alır. Bədbəx olub gedirlər. Hər bir şeyində düşünməliyik ki, əsasımız nədir? Ahirət, subhanallah. Ona görə deyir ki, baxın, Allah da Quran kəmdənə buyurur, yəni mömin, mütməin, rahat olmalıdır. Gələcəkdən qoxmalı deyil. وَفِي السَّمَا رِزْقُكُمْ وَمَا تُوَعَدُونَ Sizin ruzunuz və sizə vəd olunan səmadadır, subhanallah. Yəni, mənim dərgahımdadır. Bundan əlavə Allah Teala öz şərəfli mübarək zatına and içir, subhanallah. Fəvarabbis səməi vəl ard. Lə iləhə illallah. Burada nə dedilər? Təkidlə. And olsun səmanın və yerin Rəbbinə. Öz mübarək zatına and içir, subhanallah. Ənnəhu ləhəqqun mitləmə ənnəkum təntiqun. Yəni, bu haqdır, deyir. Mən vədim ki, ruzu səmadadır. Ona görə həqiqətən də Həsən Basri gözəl bir sözü var. Deyir ki, Lə'anallahu əqvəmən əqsəmə rabbəhum fələm yusaddiquhum. Elə qövmlər olmuşdur ki, Allah onları lənət deyib. Ona görə ki, Rəbbləri and içdi, Rəbbinin andına inanmadılar. Lə iləh iləllah. Çox gözəl bir nədir Həsən Basri. Amma bu ruzunu qazanmaq üçün dinimizdə buyurulan mənəvi şəri səbəblər nədir? Əlbəttə ki, dinimizdə buyurulub. Yəni, insan çalışmalıdır, amma bir şey bil ki, Allaha sən etimad etməsən, ona nail ola bilməyəcəksən. Birinci nədir? Əlbəttə ki, o açarlardan əl-istiğfar. Altadan çoxlu bağışlama diləmək. Yəni, əstəğfirullah, dilin dayanmasın gün ərzində. Əstəğfirullah, əstəğfirullah, ətubiləyik. Baxın, deyir ki, sahabilər, Peyğəmbərimiz s.ə.v. bizim içərimizdə ən çox Allahdan bağışlanma diləyən idi. Peyğəmbər olmasına baxmayaraq. Allahdan bütün günahlarını bağışlayıb. Bilirsiniz, bu alimlər necə izah edirlər? Çünki istiğfar özü deyir, günahım olmasa belə, Allah dərgahında yüksək məqama ucaldır insanı. Çünki hər zaman Allaha möhtaçsan. Əstəğfurullah, istiğfar zikri ən böyük səbəbdir ruzunu cəlb eləmək üçün. Baxın, deyir ki, Əstəğfirullahı azimənləzi və yaxud da ki, Əstəğfirullah Lə iləhə illə huvəl həyyül qəyyum və ətub iləyh. Kim bu sözü deyərsə,
Estağfurullah, yəni Allahım sənə bağışlama öldürəm, la ilahe illahu, ondan başqa ibadə haq məbud yoxdur. El-Hayyul Qayyum, Allahın ən əzəmətli adı, El-Hayy, daimi yaşayan, Qayyum, kainatı idarə edən. Hətta alimlər deyirlər ki, Allahın iki əzəmətli adı, bax budur, ya Hayy, ya Qayyum. Ona görə Peyğəmbərimiz s.ə.v. nə deyir? Allah'tan bir şey istəyəndə, ya Hayy, ya Qayyumu dilinizdən düşürməyin. Nə deməkdir, ya Hayy, daimi yaşayan, ölməz. Qayyum nədir? Bütün kainatı idarə edən sənsən. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ən çox duada istifadə etdiyi duanın əvvəlində Ya Hayy Ya Qayyum. Və tövbə ilə sənə tövbə edirəm. Baxın deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm kim bu sözü deyərsə deyir, hətta döyüşdən qaçsa belə Allah onun günahlarını bağışlayar. Yəni günahlar bağışlanırsa gör Allahdan ona nə qapılar açmaz. Bilirsiniz döyüşdən qaçmaq ən böyük günahlardan birisidir. Düşmənlə qarşılaşmaq, qaçmaq. Nə vəd olunur ona? Cəhənnəm əzabı vəd olunur. Düşmənlə üz-üzə gələndə qorxub qaçmaq. Baxın, bu zikir belə deyir, o günahları belə neyə bağışlayar deyir, subhanallah. Baxın, nəyə görə insan soruşa bilər ki, istiğfarla ruzinin nə əlaqəsi var? Yəni, istiğfarla bağışlama diləməklə. Çünki deyir, insana fağırlığı gətirən mal mülkünün əlindən çıxması ən böyük səbəblərdir günahlar. Günahlar. Nəyə görə insan mal mülkü əlindən gedir? Günahlarına görə. Nə qədərimiz var, hamımız bilir. Nə qədər mal mülkü var idi, günahlarına görə hamısı bir-bir getdi, deyir subhanallah. Çünki sən istiğfar deyəndə, bağışlama diləyəndə, altına bağışlama diləyirsən ki, o mal mülkü səndə olan əlindən alınmasın. Bu bir. İkinci, o günah ruziyə mani olan o günahların bağışlansın ki, Allah da sənə ruzi qapısını açsın, subhanallah. Çünki deyir, bir insan günah eləyəndə, baxın o günahlar ne eləyər insanı, deyir? Ruzi qapısını ona bağlayar, subhanallah. Darlaşar, sıxıntı çəkər, lə iləhi Allah. Ona görə nədir? Bu günahlarımız bağışlansın ki, Allah-u Teala bizə neynəsin? Rəhmətini indirsin. Baxın, deyir, bütün bəlaların, müsibətlərin, fəlakətlərin əsası nədir? Günah, subhanallah. Hər bir şey, bəla, müsibət, xəstəlik, viruslar. Baxın, Allah-u Teala bunun özü bizlərə izah eləyir. Həmçin bir insan ruhusunda azalması varsa, günahlarına diqqət etsin. Əlində olan neymətlər çıxıbsa, günahları var. Və yaxud da ki, hansı bir şey nail ola bilmirsə, günahlar mani olur. Günahların bağışlanmasa, sən o qapılar açılmayacaqsın. Ona görə nədir? Estağfurullah, estağfurullah, ətubu ilə. Baxın, deyir ki, sahabə, Peyğəmbərimiz s.ə.v. gün ərzində ən çox istiğfar diləyərdi. Hər məclisdə. Demir abi bir dəfə gün ərzində. Bu hədisi bəzən insanlar səhv başa düşürlər ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gün ərzində 70 dəfə bağışlama deyər. Yox, hər məclisdə 70 dəfə bağışlamasını biz saya bildiyicə sayardıq deyir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm gün ərzində nə qədər məclislər olurdu? Çox-çox otururdu, dəvətə gəlirlər, o qəbilələr bu. Hər məclisində deyir, ən çox deyəni Estağfuruka tövbə elək. Estağfurullah tövbə elək. Allahım sənə bağışlama deyə tövbə edirəm. Ən çox subhanallah. Allah buyurur, baxın, əgər ruzumuzda bərəkət qaçıbsa, istiğfara çoxaldacaq. Və daraballah məsələn qariyyətən kənət əminətən mutmainətən yətihə rizquha rəqadən. Allah misal çəkir bir şəhəri, səhər axşam deyir, onlara deyir, bol-bol ruzu gəlirdi deyir, rahat idilər deyir. Fəkəfərət bi ənumillə. Allahın nimətlərini küfr etdilər, yəni günahlar. Fəəzəqəhə Allah libəsəl cu'i. Vəl-xofi, Allah tərə onlara aclıq və qorxu daddırdı. Bir məkan yəsnaun etdiyi əməllərinə görə. Nəhl surəsi 112-ci ayət, subhanallah. Onun ki, burada kiməsə görə və ya mənə görə deyil, kim bunu edirsə, fərq yoxdur Allah üçün. Altı neynəcə, bəlanı indirəcək və ondan bütün rəhmətini qaldıracaq. Vələv ən əhləl qura əmənu. Əgər o şəhər əhli iman gətirsəydilər, vəttəqəl Allahdan qorxsaydılar, ləfətəhnə əleyhim bərəkətən minəssəmə. Ona səmadan bütün bərəkət qapılarının altına nədir? Açardım, deyir. Və ləkin kəzzəbu. Amma onlar nə edilər? İnkar etdilər. Yalan saydılar. Fəxəznəhum bimə kəm yəksibun. Etdiyi əməllərinə görə onların nə altına? Bəlaları indirdi, subhanallah. Və ləv istəqamu alət tariqati. Əgər onlar doğru yola yönəlmiş olsaydı, ləsqaynəhum. Onlar ruzlərin altı buyur ki, neyə? Bol-bol indirərdi. Əgər bir yerdə, düşünün, bir insanın öz ailəsində, həyatında, yaşadığı yerdə vəziyyəti durumu yaxşıdırsa, ümumiyyətli iqtisadiyyatın yaxşılaşması, xeyrin çoxalması nəyə bağlıdır? Əlbəttə ki,
hamısı nədir? Allah Taala'dan bağışlanma diləmək, Allah'a itaat eləmək, subhan. Allah haramla insan rahatlığı tapa bilməyəcək, subhanallah. Biz nə qədər Rəbbimizdən qorxsaq, günahlardan çəkinsək, Allah Taala bütün xeyir qapılarını bizə açacaq. فَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ. Kim Allah'tan korkarsa, Allah ona çıkış yolu gösterecek. وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ. Ummadığı yerden, bakın diyor, ummadığı yerden oradan. Hani hiç o barada düşünmemişsen böyle. Bilmirsen oradan sana ruzu gelir mi, gelmez mi? Ummadığı yerden onu ruzlendirir. Hayatımıza baş vermiyor, baş verip. Sadece biz unutkanız. İnsanlar unutkandır. Baxın deyə Peyğəmbərimiz olsam, inna rəcula la yuhramu rizqa bi zənbin yusibuhu. İnsan etdiyi günaha görə deyil, ruzdan məhrum olur. İbn Qayyim deyir ki, insan günah etməyə davam edir, onun nemətləri də əlindən bir-bir çıxıb, ən sonunda heç bir şey əlində qalmır deyir. Vallahi o qədər insanlar var ki, özləri danışırlar ki, misal üçün neçə il əvvəl falan var idi, yaxşı işlərim var idi. Nə oldu? Günahlar da davam edirdim, sonra hamısı əlindən getdi. Nə qədər insanlar danışırlar. Yəni bu artıq təcrübə edilən bir şeydir. Özümüzdə var, həyatımızda var, yaxınlarımızda var, subhanallah. Amma burada bir şey var. Bəzi insan deyə bilər ki, yaxşı biz filan kəs. Baxın biz nə dedik? Söhbət mömindən gedir. Filan kəsdən deyil. Bəlkə yaxşı biz filan kəs günah edir amma mal mülkü var. Burada biz bəzi möminlər bunu aldanırlar. Mal mülkü var amma bizə insanın sözü önəmli deyilsə Rəbbimizin sözü. Baxın deyir ki, İzə rəyitə l-əbdə müstəğriqən fi məsiyyətilləhi. Peyğəmbərimizə hədisi var bu arada. Əgər bir insan deyir, Allah'a günahlarda günah etməyə davam edirsə, muğriq, mu'ridən ən Rəbbihi, Rəbbindən uzaqdırsa və görsən ki, deyir, hər tərəfdən nimətlər gəlirsə, bununla bir qürurlanma, qorxma, aldanma. O deyir, Allah Taala nədir? Tədricən onu həlakə sürükləyir. Subhanallah. Nə qədər insanlar görmüşük. Mal, mülk, günahlar, bəralar birdən gəlir. Allah Teala möhlət verir, uca Allah Teala. Nə qədər ki biz həyatdayıqsa bugün, deməli hələ bizə möhlət verir. Əgər biz günahlarımızdan tövbə etməsək, möhlət vaxtı bitsə, buyurur ki Allah Teala inna Allaha yumhiru və la yuhmiru. Allah Teala möhlət verir, amma deyir unutmur deyir. Fa iza akhadahu la yatruku. Amma yapışandaysa onu buraxmır deyir. Bitdi. Möhlət vaxtı bitdisə, İnsan tövbə etməsə, o günahların içərisində qərq olduysa, möhlət vaxtı bitdisə və deyir, izə əxəzəhu, yapışdısa, bitdi. Məhv olar o insan. Bəralar, müsibətlər, xəstəliklər, görməmişimi həyatımızda. Mahmük fayda verir. İzə rəyit Allah yu'til əbdən binə dünya alə məasihi. Əgər görsən ki, Allah tərəf bir qula günahlarına görə dünyanı verir, o deyir, istidracda, tədricən Allah onu neyir? Həlakə aparır. Allah Teala buyuruyor, فَلَمْ مَا نَسُوا مَا ذُكِّرُوا بِهِ. Baxın, onlar ne zaman ki Allah'ın öğüd nəsiyyətinə üz döndərdilər, فَتَحْنَ عَلَيْهِمْ اَبْوَا وَكُلُّ شَيْءٍ. Bütün qapıları ona açaram deyir. Ruzi qapısı, bolluq gələr. Hətta izətlərruhu. O zaman ki sevinir, təkəbbürlənir. Baxın, bu qədər günahları var, heç nə olmur. Subhanallah. اَخَذْنَهُمْ بَغْتَتَنْ فَاِذَاهُمْ مُبْلِسُونَ. Aniden diye onu götürərəm. Elə olduğu kimi də bəla içində qalar, heç vaxt xilas ola bilməz, subhanallah. Əgər deyir bir insan günahlar, bu birinci mömin üçün, bizə lazım deyil kafirin həyatı, biz özümüzdən düşünək. Əgər biz günahlara davam ediriksə, ruzu gəlirsə, birinci biz qoxmalıyıq. Bu deməli nə deməkdir? Həlakə sürüklənir. Biz günahlara davam edirik, ruzu gəlir. Günahlara davam edirik, ruzu gəlir. Heç zaman qürurlanma, əksinə qoxmalıyıq, subhanallah. Anidən Allah bizi məhv edə bilər, subhanallah. Ona görə birinci nə olur? Xeyir çoxalır və deyir ki, görsən, Allah ası oldum, heç bir şey baş vermədi, səma başıma çökmədi, yer ayağımın altından çökmədi və s. və s. Və sonra nə deyir? Ona görə mömin, bəziləri bunu aldanırlar. Amma mömin qəlbən inanmalıdır ki, Allahın kəlamı haqqdır, subhanallah. Filankəsin dediyi söz deyil, bəşərin sözü deyil, subhanallah. Və həmçinin bir şey mömin bilməlidir ki, əgər bir quluna, bir insana asiyə Allah tərəfindən nemətlərini verirsə, bu demək deyil ki, Allah ondan razıdır. İnsanların çoxu bax buna da aldanırlar. Günahlar içərisində üzür, deyir ki, mən bu dünyaya necəyəmsə axirətdə elə olacam. Əksinə həlakə sürüklənir. Xəbəri yoxdur.
Bəzən alta mal mülkü verir, elə o mal mülkü görə də heç zaman tövbə edib, haqq yoluna gələ bilmir, elə günahlar içərisində ölüb gedir. Mömin buna mı görə üzülməlidir, subhanallah? Falan kəsdə var, məndə yoxdur. Axı, falan kəs o mal mülkü onu Allahdan uzaqlaşdırırsa, o mal mülkün axirətdə nə faydası var? Bir anlıq ölümlə belə hamı sonsuza gedib gedəcək, subhanallah. Lə ilahə illallah. Həmçinin əgər Allah təala bir quluna nemətləri verməyibsə, o demək deyil ki, Allah qulundan narazıdır, subhanallah. Xeyr. Baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yəni Adəmdən sonuncu insana qədər bütün bəşəriyyətin seyyidi, ağası, subhanallah. Saffatul xalqə cəmiən. Allahın seçdiyi ən xeyirli insan. Amma baxın həyatına. Aylar olardı, deyə ac qalardı. 2 gün tox olmazdı, subhanallah. Baxın deyək ki, Ənəs radiyallahu ra'aytu Rasulullah sallallahu əleyhi və səlləm muqni'an minəl cu'. Yəni elə bir aclıqdan əziyyət çəkirdi, qanında bir ağrı var idi ki, deyir. Xurma verəndə tez idi onu. Biz niyə tez idi deyir, sürətlə mədəmə bir şey düşsün, aclıqdan dayana bilmirə. Yəni buna görə seçilmir insanın Allah'a yaxınlığı mal mülkünə görə, subhanallah. Lə ilahə illallah. Xurmanı elə tez yedi ki, soruşanda niyə belə tez yedi Rasulullah sallallahu əleyhi və səlləm? Deyir ki, elə ac olub ki, elə ağrı var ki, deyir qanında, mədəsində, mədəsən bir şey geçsin də o ağrı dayansın, subhanallah. Allah təala dünyanı sevdiyinə də verər, sevmədiyinə də verər. Amma deyir, axirət isə ancaq deyir, sevdiyinə verər, subhanallah. Lə ilah. Məsəl üçün sən elm öyrənirsən, kimsə bu zaman gedir zinə eləyir, içki içir, haram edir. Sən şükür et ki, onlardan deyilsən. Mömin nəyə görə kimlərinsə o mal mülkü ki, onu günah aparır, o mal mülkü ki, onu cəhənnəm aparır, mömin ona mı görə üzülməlidir, subhanallah. Həmçin ruzinin açarlarının birisi nədir? Ət-təvəkkül aləllah əzzə və cəl. Allaha təvəkkül etmək. Hər kəs deyir Allaha təvəkkül. Təvəkkül nə deməkdir? İ'timadul qalb aləllah. Qəlbən Allaha etimad eləmək. Allaha arxalanmaq. İzharul aciz lehu. Allah təala acizliyini etiraf etmək. Subhanallah. Altı buyur. Və men yetevekkel ala Allah fehuve hasbuh. Kim Allah'a etimad edərsə, Allah ona kifayətdir. İnna Allaha baliğu emri. Yəni Allah hər şeyə kifayətdir, subhanallah. Dünya işlərin olsun, axirətin işlərin olsun. Çünki Allah təala səxavətlərin səxavətlisidir. Allah təala ona asil olma belə ruzu verir. Necə övliyə qullarına ruzu verməsin ki? Əlbəttə ki, İnsan qəlbən Allaha bağlanmalıdır. Baxın, deyir ki, Ya ibadi, ey qullarım, Ləv ənnə əvvələkum və axirəkum və insəkum və cinnəkum, ey qullarım, sizin əvvəliniz, sonunuz, insanınız, cinniniz, hamınız birliyi ərazidə, bir səhrada toplansanız, hər biriniz öz istəyini versə, istəsə, hər birinin istəyini versəm, o mənim mülkümdən heç bir şey azalmaz. Necə ki, deyir, iynə ucu dənizə batıb çıxardanda o dənizin suyuna təsir edir iynə. Bir damla təsir edir. Həmçin mənim mülkümdən heç bir şey deyil, azalmazdır, subhanallah. Lə iləhə illallah. Həmçin burada fərq var. Təvəkküllə ət-təvəkkül. Təvəkkül nə deməkdir? Allah etimad etmək, qəlbən, acizə etiraf etmək, həmçin səbəblərə sarılmaq. Amma mən işləmirəm, Allaha təvəkkül etdim. Yox, bu təvəkkül deyil. İşlə, çalış, bir işin ucundan tut, amma qəlbini Allaha bağla. Allah da sənə eləsin, o işdən sənə ruzunu bol versin, subhanallah. Amma o kəs ki, deyir ki, mən bu Allaha təvəkkül edirəm, oturur, mən işləmirəm, xeyr, o deyir, Allaha nədir? Təvəkkül eləyən deyil. Təvəkkül nə deməkdir? Əmrun qalbi, qəlb nə edilən bir şeydir, subhanallah. Qəlbində Allaha etimad edirsən, amma əlinlə də səbəblərə sarılırsan. Ona görə, baxın, alimlədir, tərkül əsbəb, səbəbləri tərk eləmək, qadxın fişər. Bu dinimizə naqisli deməkdir. Yəni, sənin dini naqisdir. Səbəbləri tərk edir. Səbəb nədir? İşlə, çalış. Və təalluqu bil əsbəb. Amma səbəblərə qəlbi bağlamaq, o da deyir, sənin tohidin naqisdir. Sən çalış, yəni, amma səbəblərə qəlbini bağlamaq, qəlbini Allaha bağla. Bəzi insan deyir ki, bu işdə haram var, mən bunu tərk etsəm, aç qalacaq. Qəlbini nəyə bağlı? Səbəbə bağlayır. Səbəbə deyil. Səbəbə sarıl, halal. Amma qəlbini, yəni, təvəkkül ol, Allaha bağlamaq, səbəbə deyil. Filan kəs mənə yaxınımdır və ya filan işə görə, hə, mən o işdən nəsə qazandım, qazanmasam qazanmayacaq. Qəlbini ancaq o işə bağlayır, səbəbi bağlayır. Ona görə də səbəbi də qəlbi səbəblərə bağlamaq nədir? Tohidin naqisliyidir. Mömin tohidi güclü olmaq üçün nədir? Qəlbini Allaha bağlayar, səbəblərə sarılar. Deməz ki, bu səbəbə görə ruzu oldu. Yəni, bu səbəbi yoxdur, mənə ruzu olmayacaq, yox. Allah da başqa bir qapaçacaq.
Baxın deyir ki Ömer radiyallahu anh. La yaqul ahadukum an talaba rizq. Heç kimsə deyir ruzu deyir tələb etmək üçün deyir. Ruzunuzu tələb etməkdən uzaq düşməsin. Tələb etsin. O insan deyirsə ki Allahım ruzuqni. Allah mənə ruzu ver. Amma gəlsə işləmirsə, mən bilmir ki deyir, səma deyir, qızıl gümüş yağdırmaz. Yəni ki səbəblərə sarılır. Bax İmam Əhməd dedilər ki, bir nəfər deyir evində oturur, deyir ki mən Allah'a təvəkkül edirəm, gözləyirəm ruzu gəlsin. Dedi ki deyir, o deyir cahil insandır deyir. Bəs o peyğəmbərimiz onun hədislərini bilmir. Peyğəmbər sallallahu əleyhi və səlləm bütün peyğəmbərlər çalışardılar. Baxın əli peyğəmbərlər belə ən Allah'a sevimli qula. Baxın Adəm əleyhissalam, bilirsiniz nə idi onun sənəti? Biçən. Tarla hazır olmasa gələrlər ki bizim tarlamızı biç. Biçmə işini yaxşı bilirdi. Nuh əleyhissalam nə idi? Dülgər. İdris əleyhissalam dərzi. İbrahim və Lut peyğəmbər nə idi? Əkinçi. Salih peyğəmbər nə idi? Tacir. Davud peyğəmbər nə idi? Qalxan düzəldərdi. Subhanallah. Musa, Şüeyb, Məhəmməd sallallahu əleyhi və səlləm nə idi? Çoban, qoyun otarardı. Və əgər ola bilmirdə ki, ruzu verən Allahdır, bizdən yaxşı bilirdilər. Yəni səbəblərə salır, amma qəlbinin nə ilə? Allaha bağlı. Həmçinin ruzunu açanlarından birisi nədir? Təfarruh litta'atillah. Allah itaət üçün vaxt ayır. Subhanallah. Yəni bu deməkdir ki, insan gibi məsciddə oturmalıdır. Xeyr. Ancaq dua etməlidir. Xeyr, elə deyil. Yəni qəlbini Allaha, Allah üçün bir vaxt ayır. Ruzu dalınca get, amma qəlbində hər zaman Allaha etimad elə. Qəlbin hər zaman satışında, alışında, işində qəlbin Allaha bağlı olsun. Rəbbim ruzu verəndir, mən ona güvənmişəm. Bax bu deməkdir. Yəni hər bir işində baxırsan ki, düşünsən ki Allah təala nədir? Məni görür. Deyir ki, ya bir Adəm, ey Adəm evlə, təfarra li ibadəti, mənim üçün ibadət üçün vaxt ayır. Yəni qəlbinlə mənə bağlan. Əmlə sadrəkə ghinən, sənin sinəni zənginliyə dolduraram. Və əsuddu faqrak, sənin fağırlığını aradan qaldıraram. Və illə təfəl, əgər de yox, yəni ancaq dünya deyib, Allaha ibadət üçün vaxt ayırmırsansa, mələtü yədəkə şüğlən, sənin əlinə o qədər iş verirəm ki, amma heç zaman fağırlığın aradan qalxmaz. Yox belə insanlar. Ancaq dünya, elə həmişə də deyinir, həmişə də etiraz edir, həmişə də deyir ki, filan işim alınmır, çünki Allah üçün vaxt ayırmır. Namaz vaxtını keçirir və yaxud da ki, namazı qılmır. Niyə, nəyə görə? Vaxt yoxdur deyir, vaxtım yoxdur namaz qılmağa. Amma heç zamanda doymur. Çünki Allah da deyir ki, mənim üçün vaxt ayır ki, sənin qəlbinə zənginlik verib, fağırlığını aradan qaldırıb, yoxsa deyir, sənin əlinə o qədər iş verirəm, amma heç zaman fağırlığından xilas ola bilməzsən, subhanallah. Niyəxin, ticarətim var, amma Allah üçün vaxtım yoxdur, lə iləh illallah. Mən kənəti dünya həmmu, kimin deyir, ancaq istəyi dünya olarsa, fərraq Allah şəmlə, Allah onun bütün işlərini paramparç edər, dağınıq edər. Və cəalə fəqrav beynə ayni, fağırlığın iki gözün arasında edər, amma deyir, onsuz da ona dünyadan ancaq Allahın təqdir etdiyi gələcək subhan. Mən kənətil əxirət həmmu, amma kimin deyir, istəyi axirətdirsə, Allah onun işlərini cəm edər, subhanallah. Ona zənginlik bəxş edər və dünya istədiyi vaxt gələr. Həmçinin nədir? Ruzun açarlarından birisi, imkan oldu da həc ömür etmək. Buyurur Peyğəmbərimiz s.ə.v. Deyir, təbiyyə beynəl həc vəl umra. Deyir, həc ömrə edin. Yəni, imkanın var, get. Çünki o insandan fağırlığı və günahları neyniyir? Aradan qaldırır, subhanallah. Həmçinin nədir ruzun açarı? Silətü rəhim. Qovumluq əlaqələri, baxın, qovumluq əlaqələri, qovumluğa salam vermək, qovumluq ziyarəti, hədiyə vermək, ehtiyacını aradan qaldırmaq. Bəzi insanlar qovumluq əlaqələrini kəsir, sonra deyir ki, ruzunda bərəkət yoxdur. Olmayacaq ruzunda bərəkət. Qovumluq əlaqələrini kəsmək ən böyük fağırlığa səbəbdir. Bərəkət səndən gedəcək. Heç bir şeydə həzz almayacaqsan. Mən sərra ən yüksədə ləhu feyrizqi. Buyur Peyğəmbərimiz sağlayacaq. Kim istəyirsə ki, onun ruzusu bol olsun. Və ən yünsə ləhu fi əsəri. Yəni, ömrü uzun olsun. Belə izah edilər ki, ömrü bərəkətli olsun. Əcəli gecikdirilsin. Hər şey Allah əlindədir. Fəliyyəsin rəhmə. Qovunu əlaqələrini davam etdirsin. Subhanallah. Lə iləh illallah. Həmçin ruzunu açanlarından nədir? Əl-infəq və sadaqa. İnsanlara sədəqə vermək, əl tutmaq. Bəzi insan elə zənn edirlər ki, kiməsə nəsə versə, mal mülkü azalacaq. Lə, yox, belə deyil. Bu insanın
düşüncəsidir, ölçüsüdür. Amma Rabbul Aləmin nə buyurur? Əksinə. Mə ənfaqtu min şey fəhvə yuxlifu. Allah üçün bir şey verir, verirsinizsə, onun əvəzini Allah da verəcək. Və huvə xayrur razıqin. Ən gözəl ruzu verən odur. Bəzi insanlar pulu atanda xəsisliyi daha da çox artır. Deyir ki, nədir? Şeytan qorxusur. Versəm, mal mülküm azalacaq. Əksinə, mal mülkün artmağını istəyirsənsə, öz imkanına görə get kasıblara neyinə yardım elə. Çünki şeytan neyinir? İnsanı qorxaq edir, qorxuduzur, vermə, mal mülkü versən, mal mülkün azalacaq, subhanallah. Fağırlıqla qorxuzur. Altı buyur, əşşeytanı yaidukumul faqr. Şeytan isə fağırlığı vəd edir. Və yəmurukum bil fəhşə. Pis işləri əmr edir. Və Allah yaidukum məğfirətən minhu və rəhmə. Məğfirətən minhu və fadlə. Allah isə bağışlanmaq və fəzilətli nimətlərini vəd edir, subhanallah. Baxın, deyir Peyğəmbərimiz salsam, məmin yusbihül ibəd. Hər səhər açılanda iki dənə mələk inər. Fəyəqul əhəduhumə, onlardan birisi belə deyər, Allahım əqdi munfiqan xələfən. Allahım, sənin yolunda xərcləyənlərin əvəzini ver. Mələk dua edər. Yəni, kim sənin yolunda xərcləyirsə, sən də onun əvəzini ver ona. Yəni, artır onun mal mülkünü. Digər mələk isə belə deyər, Allahım əqdi munfiqan tələfən. O kəs ki, sənin yolunda vermir, xəstə edir, onun mal mülkünü tələf eylə. Ona görə də insan gələ qorxaq olmasın. Çünki fağırlara, kasıblara, imkansızlara yardım etmək ən böyük ruzi qapısıdır, subhanallah. Baxın, nədir Peyğəmbər? Əbğuni bidu'afəikum. Mənə deyir, zəifləri, fağırları gətirin. Subhanallah. Onları çağırın. Fəhəl turzəquna və tunsaruna illə bidu'afək. Allah da o fağırlara, o kasıblara görə deyir, sizlərə ruzi verir, yardım edir, deyir. Subhanallah. Ona görə kasıblardan fağırların üzləndərin olmaz. Lə iləh illallah. Yəni, həqiqətən bir kasıb, bir fağır nədir? Sənin üçün ruzi qapısıdır. Bir yetimi himayəyə götürsən, bir fağıra yardım edirsən, birisinin ehtiyacına qalırsan, bir xəstəyə yardım edirsən, subhanallah. Alta sənin yeni ruzunu bol verir. Ondan sonra nə edir? Bütün xeyir qapılarını sənə açır və bu dünyada xoşbəxtlərdən olursan, subhanallah. Bu ən böyük ruzi qapısından birisidir, lə iləh. Baxın, olmuş hadisə, mən həmişə qeyd edirəm bunu, olmuş bir hadisə, bir gənc özü danışır. Bir gün məsciddən çıxdım deyir, gördüm bir başqa ölkədən gələn, yəni Ərəbistana baş verən hadisə. Deyir ki, gördüm bir fağır, bir sudanlı həmişə bizə meçidə namaz qılır. Gördüm ki, çox belə hüzün içərisində. Meçid cəmaat, dedi, nə olub sənə? Dedi, həyat yoldaşım xəstədir. Yəni, bətnində, bağırsağında rak tapıblar, xərçəng. Təcili əməliyyat olunmalıdır. Dedim, nə qədər pul ehtiyacım var? Dedi, 8 min riyal. Allah and olsun, evimdə 8 min riyal pulum var, deyir. 4000-i də özümə götürdüm ki, nəsə bir şey eləyim. 4000-i də həyat yoldaşıma verdim ki, mənim puluma göz dikməsin. Evə getdim öz 4000-im özümün. Həyat yoldaşım da pulu hara qoyur, bilirəm. Onu da götürdüm deyib yastığın altından. Yəni, apardım o 8000-i verdim ona. Heç bir şeyim yoxdur. Baxdı mənə, dedi ki, Allah da sənə bir ruzunu deyir, yağış kimi sənin başından indirsin, deyir. Sən mi qəbdən dua elə, dedi. Allah and olsun, biraz vaxt keçdi deyib, yavaşla ticarətə başladım deyib, indi deyib, daşınmaz əmlakımın sayını bilmirəm, hesabımda da deyib, 300 milyon riyal var deyib, subhanallah. Sil görə ilə kasıba yardım edirsənsə, alta sənə bütün xeyri qapını açacaq. Həmçin, ruzi qapısı nədir? Açarım nədir? Evlənmək. Baxın, evlənmək ruzi qapısıdır. Bəziləri evlənmir ki, mən hələ kariyer toplayacağım, hələ işləyəcəm, nə bilim, mal mülküm olacaq, neçə dənə maşınım olacaq, bank hesabım olacaq. Nəyə görə? Hələ olacaq, evliliyi gecikdirir. Və ya da qorxur. Evləndən sonra mən necə dolanacağım? Subhanallah. Allahın vədinə inanmır ona görə. Zəifdir imanı. Nəyin imkanı var? Evlən. Subhanallah. Çünki evlənmək, evləndirsən nəyini pul xərcləyir, ya ev kiraya tutur və ya nəsə bir şeylər alır. Bu, özü zənginin üçün nədir? Səbəbdir. Əgər biz insanların düşüncəsinə baxası olsaq, ay, nə olacaqsan, necə ailəni dolandıracaqsan, hələ sənin nələrin yoxdur, filan kəslərin yoxdur. Amma biz Quran və Rəsulullahın hədislərinə baxası olsaq, Seyyidir Mursəli. Allah təhər başqa cür deyir. وَاَنْكِحُ الْاَيَامَ مِنْكُمْ وَالصَّالِحِينَ مِنْ عِبَادِكُمْ Yəni, evlənin deyir Allah təhər. İn yəkunu fuqara, əgər fağırdırlarsa, yuğniyhumullah min fadli. Allah deyir, öz rəhməti ilə onları zənginləşdirəcək. Və edir Allah təala. Yəni, o kəsin ki, niyyəti odur ki, mən öz namusumu qorumaq üçün, zinandan qorumaq üçün evlənirəm.
Az bir şeyle. Bil ki Allah zenginleştirecek. Mesela insanlar danışıram ki, şimdi ad da çekmek istemiyorum. Evlendi, hiçbir şey yok idi. Maşallah her şey var indi. Çünkü Allah'ın vədinə inanmak. Baxın deyik Peygamberimiz sallallahu aleyhi ve sellem. Fəlâsun haqqun alallah en yu'inahum. Üç növ insan vardı ki Allah Teala onlara yardım etmeyi üzerine götürür. Yani fəzilət olarak. Kimdir onların birisi? Allah yolunda savaşan. İkinci nədir? El-mukatibillad yuridu ədə. O kəs ki borc götürəndə niyyət odur ki borcumu qaytaracağım. Ama o kəs götürür ki bunu da buna biraz sonra qaytararam. Bunu da belki qaytarmadım, belki aldadaram. Allah ona yardım etmez diye demesinde. Ama borc götürəndə niyyət odur ki ben bunu qaytaracağım. Allah ona yardım eləyək. Üçüncü nədir? El-nəkihulladı yuridu ədə. Namusunu korumaq üçün nikah eləyən. Yani özünü zinadan korumak için nikah eləyən, subhanallah. Baxın deyik Ömer radiyallahu anh, acəbi, təəccüblənirəm o kəsə ki deyir, evlənməkdə deyir, zənginlik axtamır. Hans Qalata buyurur ki, in yakun fuqara, əgər fağır olsalar, yuğnihumullah min fadli. Allah onu öz rəhmətiyle onları neyə evləndirər, subhanallah. Həmçün ruzun açarlarından birisi nədir? Günün əvvəlində işləmir. Yəni, sübh namazından sonra yatmama imkan daxilində, sübh namazından sonra ruzu enən vaxtdır. Həmçinin işe erkən başlama. İnsan var gün ortadan sonra işe başlıyor, işini görürsən ki, çətin, bərəkət olmaz. Amma kim ki işinə tez, səhər tezdən başlayırsa, işinə yapışırsa, ticarəti olsun. Görürsən ki, insan var, gedir vaxtında dükkanını açır, işini o səhər tezdən, iş vaxtından işinə başlayır, Allah'tan onun ruzusunu bol eləyər. Subhanallah. Çünki nədir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dua eləyir. Baxın, bu hədisi rivayet edən kimdir? Safrul Qam dedi ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, Allahım bərik li ümməti fi bukuriha. Allahım ümmətimə o səhər çağında bərəkət ver. İşinə tez yapışanlardan. Deyir ki, o salih tacirlərdən ən zənginlərdən birisidir. Hər zaman işini erkən başlayardı. Yəni yatıb qalmazdı işində. Həmçinin ruzunu açanların birisi nədir? El-mudavamatu ala şükrillah. Allahın nemətlərinə şükr etmək. Biz az şükür edirik. Ona görə ruzumuzun bərəkəti yox. Ona görə ruzumuz əlimizdən qaçır. İnsanların çoxu düşsən, hamısı qəzəblidir. Niyə görə? Özünü başqaları ilə ölçür. Vallahi Allah Tala gör. Allahın kəlamı həqiqətən sadiqdir. Nə deyir Allah Tala? Və qalilu min ibadiyə şükür. Şükür edən qullarım çox azdır deyir. Biz o azlar içərisində yəqin. Az edirik. Və qalilu min ibadiyə şükür. Şükür edən qullarım da çox azdır deyir. Subhanallah. Hər kəs deyir, filan kəs məndən çoxdur, filan kəsin filan şey var, mənim yoxdur, filan kəs məndən üstündür, hansı ki özün əlində olan nimətləri görmür. Onun mümin nə deyər? Elhamdülillah, Allahım sənə həmd olsun, çoxlu həmd olsun, verdiyin nimətlərə görə. Onun gibi ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, qiyamət günü öndə olanlar kim olacaq? Səfdə, həmmədun, Allah'a çox şükür edənlər. Baxın, mənə bir, bu. Ərəb ölkənin birisi bir gənc danışmışdı Bakıya ziyarətə gələndə. Deyir ki, bizim imkanımız daha çox idi. Amma bizim bir qovumumuz var idi. Özü yanını söndürəndə işləyirdi Ərəb ölkənin birisində. Maaşı onun müəyyən qədər. Amma bütün hamımıza, nəslə hamımıza deyir, borc verirdi deyir. Biz evlənəndə hamımıza pul göndərirdi deyir. Mal mülkündə bərəkət var idi o insanın deyir. Subhanallah. Yəni bizim öz ətrafımızda olan qovum əqrəba daha çox pul var. Amma çətin vaxtda gedib ondan borc aldı. Sanki aldı mal mülkü bərəkət vermişdi. Deyir, hər zaman yemeği yiyəndən sonra deyir, Allah'a elə şükür et. Allah'ım sənə bol bol şükür olsun. O şükür deyir, elə dilinən deyər deyir. Biz özümüz təəccüblənərdik, qəlbən. Ona görə onun ruhuna elə bərəkət var idi. Biz deyir, gənclər qovmaq evlənəndə hələ bizə hamımıza pul göndərdi deyir. Allah'a çox şükür etmək, subhanallah. Lə iləh illallah. Və iz təəzzən rabbukum, Rəbbiniz buyurdu, əgər şükür etsəniz nemətlərimi artıraram. Həmçinin İnsanın mal mülkündən bərəkət aparan bəzi səbəblər var, ondan uzaq olmaq lazımdır. Bəzən görsən, mal mülk var, amma bərəkəti yoxdur. Fağırla arada heç bir fərqi yoxdur. Ayın axını gətirə bilmirsən. Nəyə görə? Pulun çoxdur. Nə qədər insan işləmişik, deyə mal mülkünə bərəkət. Evimə ayda nə qədər pul girir, amma ayın sonu bitir, nə qədər ehtiyacımız var. İnsan var, ondan az qazanır, bütün ehtiyacını aradan qaldırır. Çünki mal mülkün bərəkəti yoxdur. Mal mülk çox ola bilər, amma bərəkət yoxdursa, görəcəksən ki, boş-boş işlərə xərcləyir. Və yaxud da pul elə şeylərə sərf edilir ki, özü də sordu ki, mən bunlara niyə sərf etdim? Çünki mal mülkün bərəkəti yoxdur. Ona görə bərəkəti məhv edən ən böyük nədir? Faiz, sələmçilik. Baxın, faiz, yəmhaqullah ribə. Allah-u Teala dinə inəyərdir,
məhv edər deyir. O mal mülkü ki, hansı ki gəlib var bərəkə faizdən. Və yur biz sadaqa, sədəqəni isə neyliyə çoxaldar. Subhanallah. Ona görə nədir? Allah təala vəd edir. Ya eyyuhəlləzinə əmənu, ya eyyuhəlləzinə ettaqullah, ey iman gətirin, Allahdan qorxun. Və qəru mə bəqiyə minə ribə. Sələmçiliyi atın. Subhanallah. Uzaq durun. İn kuntum müminin. Əgər müminsinizsə, fə in ləm təfəalu, fə əzənu bi hərbi minə Allah və rəsul. Əgər etməsəniz, o zaman deyir, hazır olun müharibəyə. Subhanallah. Kim Allahla müharibə eləyə bilər? Kim Allahla müharibə eləyə bilər? Subhanallah. Kim Allaha qarşı gələ bilər? Faiz yiyənlər nədir? Allahla müharibə eləyənlər adlandırır Allah Quran-ı Kərimdə. Düşünün. Müharibə edir. Onun ki, faiz nədir? Şirin gəlir, rahat gəlir. Əziyyət çəkmək istəmir. Amma nədir? Onun hələ qəbir əzabı nədir? Axirət əzabı nədir? Onun görə nədir? Mal mülkün bütün bərəkətini aparar. Həmçinin mal mülkün bərəkətini aparar, çox and içmək. Bu da tacirlərə aiddir. Ən çox. Hər şeydə and içir. Alır and içir, satır and içir. Buyur Peyğəmbərimiz sallalləm. Əgər bir insan deyir mal mülkündə, alışında, ticarətində, bax alında, həm alan olsun belə. Və ya satanda and içirsə deyir, mumhaqqatun lil kəsb. O insanın qazancının bərəkətini deyir, aparar, subhanallah. Aparar, bərəkət qalmayacaq. Həmçinin qısa olaraq, nə qədər çox oldu, hə? Qısa olaraq, hər bir insan, baxın, qış vaxtıdır. Mal mülkünün ailəsinin hər bir şeyin bərəkətli olmağını istəyirsə, Allah Quran-ı Kerim buyur ki, وَبِلْ أَسْحَرُهُمْ يَسْتَغْفِرُونَ Süb çağında deyir, onlar bağışlama diləyərlər. Süb çağı nədir? Yəni, gecə namazı. Baxın, qış vaxtıdır. Gecə uzun. Bu gecə uzundu, əgər biz Rəbbimizə vaxt ayırmırsa, hansı ki, Allah təala qulu bir yaxşı, bir ibadətlə, müstəhə ibadətlə ona yaxınlaşanda Allah təala neyini onu sevir. Müstəhə ibadət, oruc, namaz və həmçin ən əzəmətli hansıdır? Gecə namazı. Allah tərifli gecə namazı qılanları da və həmçin sübh çağında bağışlama diləyənlər. Subhanallah. Əzəmətli bir ibadətdir. Amma nədir? Görürsən ki, insanların çox bundan nədir qafildir. Gecədə çox böyük sirlər var. Bunu ancaq o gecədən istifadə edən Allahın vəli qulları bilər. Hansı ki, o gecənin zülmətində, qaranlığında qalxırlar namaza. Yunəcunə, Rəbbinə yalvarırlar. Allah acizini etiraf edirlər. Səmmi qəbdən dua edirlər. Əllərini qaldırırlar. Allah-u Teala məğfirət diləyirlər. Subhanallah, ona görə deyir, salihlər üçün deyir. Bu dünyada ən ləziz, ən ləzzətli, ən gözəl şey nədir? Gecə namazı. Subhanallah. Salihlər üçün soruşurlar ki, bu dünyada ən ləzzətli şey nədir? Deyirlər, gecə namazı. Gecə namazı qədərdir, heç bir şeydən bir ləzzət almadı. Subhanallah. Tətəcəfə cünubuhum ənil məzaci'i yədurunə rabbəhum xalfan və tamaa. O kəslər ki, yatağlarını tərk edirlər. Həm sevərək, həm qorxaraq. Baxın. Yalvarırlar. Sonra və mimmə rəzaqlam yunsiqun. Allahın onlara bəxş etdiyindən sədəqə verirlər. Nəticə nədir? Fələ tə'ləmu nəfsun mə uxfiyə ləhum min qurrati əyunin. Cəzəən bimə kən yəmənin. Onlar üçün deyir, gözlərini xoş edəcək, hansı neymətlər gizli qalıb, onu heç kimsə bilmir, deyir. Subhanallah. Gecə namazı qılanlar üçün altı o neymətlər nədir? Heç kimsə bilmir. Subhanallah. Kənun qalilə minəl-leyli mə yəhcəun. Onlar deyir, gecələri az yatardılar. Və bil əsxərun yəstəxfirun. Süb çağında isə bağışlama diləyərdilər. Baxın, deyir Həsən-i Basri, kəbədül-leyl. Gecə namazına qalxardılar. Və məddu bis-salati ilə səhər. Süb çağına qədər. Namazla keçirərdilər. Süb çağı, yəni süb namazına bir 20 dəqiqə, yarım saat qalmış. Və sonra dinləyərdilər. Oturardılar, altından bağışlama diləyərdilər. Gecəni namazla keçirib, yenə bağışlama diləyir. Yəni, ey Rəbbim, sən nə qədər mən gecəni ibadətə keçirəm, yenə sənə möhtacam. Günahlarım çox. İstiqfa nə deməkdir? Allahım, acizəm. Allahım, nə qədər sənin nemətlərinə qarşı nöqsanlarım çox, şükürüm az. Bağışla məni. Altı buyur Quran, əmmən huvə qanitun ənə əlləyib, səcidən. O kəs ki, deyir, gecə namaza qalxır, deyir. Yəhzərul əxirə, ahirətdən qorxur. Yarcu rəhmətə Rabbi, Rəbbinin rəhmətini diləyir. Bilənlərlə, bilməyənlər eyni ola bilərlər mi, deyir, subhanallah. Qış vaxtıdır, fürsətdir, gecə uzundur. Vaxtını keçirmə boş-boş şeylərlə. Tez yat, gecə namazına qal. Aleykum bi qiyamı leyl. Və yəni, ruzu problem olan. Buxun, gecə namazı
ən yaxşı vaxtı sübh çağı, yəni sübh namazına gecənin son 3-də 1 hissəsi. Sübh cəmanı 1 saat 2 saat qalmır. Allah Taala'dan rəhmətin, ruzun endiyi vaxtdır. İnsanların çoxu nədir yatır. Aleykum bi qiyamil leyl. Gecə namazına qalxın deyə peyğəmbərimiz olsun. Fa inna da'bu salihin min qablikum. Sizdən əvvəlki salihlərin vərdişidir o. Bütün ümmətlərdə olub o. Bütün peyğəmbərlər ümmətinin gecə namazına qalxdı. Qurbatun ilə rabbikum. Rəbbinizə yaxınlıqdır. Sonra mukaffiratun lisiyyət. Günahları bağışlayır. Sonra günahlardan qoruyur. Subhanallah. Sonra matradatun liddə ənil cəsəd. Bədəndən xəstəlik uzaqlaşdırır. Lə iləh illallah. İndi deyir, qərb dünyasında tapıblar ki, ixtira edirlər. Ki, gecəni hamısını yatmaq ziyandır. Gecənin o zülmə çökən vaxtı gələk insan dursun, bir 15-20 dəqiqə bir nəfəs alsın, çay içsin. Rəsulullah buyurur bunu. 1442-lərdə. Allah buyurur Quran-ı Kərimdə. Həmçin indi yeni bir şey tapıblar ki, gecə namazı qılanlarda bel fıtığı xəstəliyi olmur. Subhanallah. Baxın deyir Peyğəmbər, inna fil cənnəti ğurafən. Cənnətdə deyir, otaqlar vardır, köşklər vardır. Yura zahiruha min batinihə. Yəni deyəli bizim zamanımızda deyək, şüşədən, zirkan deyək də. İçərdən bayırı, bayırdan içərisi göstərir, görsənir. Bir dənə bu vəsf. Subhanallah. O gözəlliyi görün nədir? Biz bu dünya ağlımızla düşünə bilərik. Kimlər üçündür? Kasıblara yemək yedizdirən, gözəl danışan, müstəhib oruclar tutan və sonra gecələr insanlar yatdığı zaman gecə namazlarına qalxanlar üçün. Subhanallah. Onu buyurur Peyğəmbərimiz olsam, Afdarus salati ba'dal fəridə. Fərzdən sonra ən fəzilət namaz hansıdır? Gecə namazı. Baxın deyir Peyğəmbərimiz olsam, Ətəni Cibril, Cəbrail əleyhissalam gəldi dedi ki, ey Məhəmməd, İstədiyin qədər yaşa, onsuz da bir gün öləcəksən. İstədiyin qədər kimsə sev, onsuz da bir gün ona ayrılacaqsan. Etdiyin əməli et, onsuz da onun əvəzini sənə veriləcək. Və bil ki, deyir, möminin şərəfi gecə namazındadır. Allah dərgahında nə qədər şərəfli olmağını bilmək istəyirsənsə, gecə namazına bax. Subhanallah. Gecə namazı, yəni az bir şey də olsa sayılır. Gecə namazı deyəndə, o demək deyir ki, bütün gecəni oyaq qalmaq. İki ülkə tək olmasa. Dur sübh namazından əvvəl, yarım saat əvvəl, 20 dəqiqə əvvəl. Heç olmasa iki rükət qıl. Gecə namazı az bir şey nədir? Gecə namazı sayılır. Baxın, deyə Peyğəmbər əsələm, mən qamə bi əşr əyətin. Kim 10 ayətlə ibadə eləyərsə, yəni gecə namazı qalmasa 10 ayət. Ləm yüqdə minən qafilin, qafillərdən sayılmaz. Kim deyə 100 ayət oxuyarsa, yəni namazı qılır, 100 ayət oxuyur namazda. Kutubə minən qanitin. Qanitin, yəni Allah itaat edənlərin sayılır. Kim 1000 ayə oxuyarsa, o zaman deyir, o əzəmətli bir savaba nail olur. Subhanallah. Baxın. Baxın, deyir ki, Abdullah ibn Ömər, ölüm halında mənim bu dünyada ən çox üzüldüyüm şey nədir? Dünyaya mı görə? Yox. Ən çox üzüldüyüm şey, peşman olduğum bilirsiniz nədir? Deyir, dünyadan köçürəm deyir, o deyir, susuz, o isti günlərdə deyir, tutulan oruclar, o gecə namazları da artıq olmayacaq deyir. Subhanallah. Buna görə üzülür. Bizlərsə gecə namazı uzun, gecələr uzun amma etmirik. Baxın, İbn Abbas deyir ki, möminin şərəfi gecə namazındadır. Yəzid Rüqqaş deyir ki, gecə namazı mömin üçün nurdur qiyamət günü. Həmçinin körpüdən keçərkən sağında, solunda, önündə, arxasında nurdur deyir və o müstəhəb oruc deyir, o istilə tutulan oruc insanın cəhənnəm ateşinə uzaq edər. Baxın, nə deyir? Abdullah ibn Avd, Əl-Avd ibn Abdullah, yudxurullah cənnət əqvamun. Allahdan qövmlər vardır ki, onları cənnətə daxil edəcək, onlara o qədər nemətlərini verəcək, axırda insanlar özləri deyərək ki, ey Rəbbim, kifayətdir, da sən mənə hər şey verdin. Onlardan da üstün olanlar vardır. Onlar bir-birinə baxacaqlar. Deyəcəklər ki, aşağıda olanlar, ey Rəbbimiz, onlar o dərəcəyə necə nail olur? Deyəcək, çünki onlar deyir, siz yediyiniz zaman oruç tuturdular, siz yatdığınız zaman onlar gecə namaz qılırdılar. Baxın, gecə namaz nə deməkdir, subhanallah. Lə iləh illallah. Onu gör, nə deyir? Gecə namazı əzəmətli bir ibadətdir. Baxın, qış vaxtıdır, fürsətdir. Gecənin ilk hissəsində yataq və səhərə qədər vaxt var. Həmçin, gecə namazı nə zaman başlayır? İşə namazı qılındı, gecə namazı başlayır. Ona görə alimlər buyurur ki, işə namazını iki rükə sünnətin kim qılırsa, gecə namazı sayılır artıq o. Düşünün, iki rükə işanın sünnəsi. Amma ən fəzilətli vaxt hansıdır? Gecənin son üçdə bir hissəsi. Yəni, sübh namazına az qalmış. Bir saat, iki saat, subhanallah. Onu deyir ki, alimlər, Səidin Hüseyin deyir ki, İnnə rəz ləyüsəlli billəyir. Bir insan gecə namazına qalxarsa, Allah onun üzünə, bədəninə nur verər. Subhanallah. Nəyə görə?
Baxın, nədir Füdeyl ibn İyad? Bir gün deyir, Hüseyin ibn Ziyadın əlindən tutdu, deyir ki, ey Hüseyin, uca Allah-u Teala gecənin üçdə bir hissəsində dünya səmasına enir. Bu, belə deyər ki, deyir, o kəslərin dediyi yalandır, yalandır. O kəslər ki, mənim sevgimi iddia edirlər, amma deyinirlər, gecə deyir, mənimlə görüşdən yatırlar. Subhanallah. Amma sevdiyi ən gözəl nədir? İbadətdir. Məyər deyir, sevdiyi sevdiyi ilə qovuşmaq istəməzmi? Lə iləhə illallah. Baxın, gecə namazında bir neçə şeyi də qeyd edeyim, uzun oldu. Gecə namazında çox gözəl nə var? Sirlər var. Sahihlərdən birisi deyir ki, gecə namazı bir gündə gecə də yatmışdım deyir. Subhanallah. Gecə mənə belə deyildi, yəni yuxu görür. Ey filan kəs, dur! Bilmirsən ki, deyir, gecə namazı deyir, cənnətin açarıdır. Subhanallah. Cənnətin açarıdır. Baxın, deyir ki, sahihlərdən birisi, bir gün yuxuda elə bir qadın gördüm ki, deyir, dünya qadınına oxşamır. Dedim, sən kimsən? Dedi ki, mən Allahın yaratmış zərif qulu huriyam. Dedim ki, məni özünə nikah elə. Dedi ki, mehri ver. Dedim, mehir nədir? Dedi, gecə namazı. Nə gözəl bir yuxu, subhanallah. Baxın, sahələrdən birisi deyir ki, gecə namazın qılanlarında olurdu. Bir gün deyir, yatmışdım deyir, sanki neynədilər deyir, məni deyir, yuxudan oyatdılar deyir. Bir huri gördüm deyir, qadın gördüm deyir, üzü deyir, ay kim parıldayır. Əlində bir yazı var deyir, kitabı oxuyur. Dedi, oxuya bilirsən, dedim, bəli, dedi, oxu. Oxuyanda nə yazılmışdı deyir. Ey filan kəs deyir, ləzzətlər, dünya neymətləri, niyə səni gecə namazından uzaqlaşdırdı? Hansı gecə namazında deyir, böyük neymətlər vardır deyir. Əbədi qalacaqsan cənnətdə, o əbədi cənnətə dəyişmək olarmı deyir, subhanallah. Baxın, Süleyman Dərani gecə namazın qılanlardan birisi olur. Bir gün deyir, səcdəsində yatır. Çox gecə namazını sevərdilər salihlər. Necə ki, yatanda deyir, sanki deyir, nədir? Bir nəfər məni ayağımdan vurdu. Dedi ki, ey, dur, ey filan kəs. Sən yatırsan, vəl-məliku yaxdan, bütün kainatın sahibi yatmır. Yəni, niyə görə gecə namazına ibadət etmirsən? O deyir, gecə namazı qılanlara baxır. Onların gecə namazına baxır, subhanallah. Baxın, gecə namazı bu qədərdir. Baxın, Abuləz İbn Əbi Rəvvad, gecə namazın qılanlardan birisi. Ona deyir, yatmağa döşəyini açanda, əlin döşəyinə vura, deyər ki, ey döşək, nə gözəlsən, nə yumuşaqsan. Amma cənnət döşəyi səndən nə gözəldir. Durar namaza deyir, subhanallah. Baxın, Ma'mər, bir gün deyir, sahələn birisi ki, Ma'mər deyir ki, Süleyman Ət-Teymin'lə yan yanaydım deyir. Yəni, bir gecə yan yana neyləmişdik deyir. Ya, meçiddə gördüm onu, yanında oturmuşdum deyir. İşə namazından sonra deyir, hər kəs evinə gedəndə qalxdı namaza deyir. Gördüm, Mülk surəsini oxuyur. Əlləzi biyədihil mülk, təbərəkə əlləzi biyədihil mülk. O uca Allah ki, hansı bütün mülk onun əlindədir. Və hu alə kulli şeyin qadir, o hər şey qadirdir. Və sonra bu ayəyə gəldi, mülksən oxuyur. Fələm mərahu zülfətən. O gün ki, diyor, kafirlər deyir, görəndə, dəhsiz sizə gələndə, siyyət vücuhu ləzini kəfəru. Kafirlərin üzləri qapqara olacaq, deyir. Gördüm, o ayə neyini namaza təkrar edir. İnsanlar məksiddən çıxdılar, getdilər, deyir, mən də getdim. Sübh əzanına gələndə gördüm ki, deyir, hələ də namazda da o ayəni oxuyur, deyir, subhanallah. Yəni, salihlər belə olublar. Baxın, deyir ki, Məsruq ibn Əcdə salihlərdən birisi, onun həyat yoldaşı danışır. Deyir ki, o gecə o qədər namaz qılardı ki, deyir, ayaqları şişərdi, subhanallah. Yorulanda oturan yerdə qılardı, lə iləh illallah. Gecə namazını belə sevərdi salihlər. Baxın, deyir ki, salihlərdən birisi, Məxr ibn Hüseyn. Bir gün deyir, İbrahim Ədhəmdən bir yerdə qaldım deyir. Nə zaman gözüm açdımsa deyir, gördüm ki deyir, zikr eləyir, namaz qılır. Başladım, qəlbim o şey gəldi deyir, məndə nəyə yoxdur. Sonra bu ayə ilə özümə təsəlli verdim deyir. Zəlikə fadlullah yoti iməyə yaşə. Bu Allahın fəzilətini istədiyini bəxş edər. Yəni, onun salihlər gecə namazına bax, belə baxardılar. Baxın, deyir ki, Füdeyl ibn İyad, ədrak fi aqvamən. O qədər mən qövmlər gördüm ki, yəstəhyunə min Allah. Gecənin zülmətində çox uzun yatmağa görə Allahdan utanardılar, deyir. Onlar necə yatardılar, deyir? Ayıq formada. Yəni, əgər gecə gözünü açarsa, deyir, neyin yərdi? Öz nəfsinə belə deyərdi. Ey nəfsim, qalx, ahirətdən payını al. Subhanallah. Ona görə baxın, Əbu İshaq Əs-Subey deyərdi ki, ey gənclər, nə qədər gücünüz var, gəncliyiniz var. Tələsin, gecə namazına qalxın. Vallahi Allah and olsun ki, deyir, elə bir gecə yoxdur ki, deyir, mən orada min ayə oxumayım.
gece namazı uzun kılır. Bu sözü dediği zaman deyir, onun deyir, 90 yaşı var idi deyir. 90 yaşında namazını kılır, amma gənclər neyinlər? Yatırlar deyir. Yəni bütün bu rivayetlerin məqsəd nədir? Gece namazını kılmaq. İki rükət də olsa, subhanallah. İki rükət də olsa, qalx gece namazını kıl. Əgər bir insan gece namazına qalxa bilmirsə, baxın, gece namazı gecənin hər gecənin üçdə bir hissəsində, son üçdə bir hissəsində ucalda dünya səmasına inir. Deyir ki, kim bağışlama dili, bağışlayayım. Kim korumak istiyor, koruyum. Kim bir şey istediğini verir. Allah çağırır bizi, biz size yatırır. Korunmak için xəstəliklərdən, evladların geleceği için, hər geleceği korkusu olanlar. Hani kalkın gece namazına dua edin. Ve kısa olarak bir şey, gece namazını kılmayanlar. Gece namazını kılmamanın səbəb nədir? Günahlar. Kim gece namazına kalka bilmirsə, bilsin ki günahları var. Tövbe eləməyib, subhanallah. Eğer deyir ki, gece namazına kalka bilmirsənsə, bil ki sən nədir? Məhrumsan. Deyir Fudayl ibn Yad. Eğer deyir, gündüz oruç da bilmirsənsə, gece namazına kalka bilmirsənsə, bil ki deyir, sənin günahların bağlayıb, məhrum olmuşsan. Baxın deyir ki, İbrahim Ədhəm bir nəfər deyir ki, mən gece namazı qala bilmirəm. Mənə bir bunun dərmanını deyir. Deyir ki, deyir, la ta'si bin nahar. Gündüz deyir, günah etmə ki deyir, uca Allah deyir, gece səni öz dərgahında görsün. Önündə görsün, subhanallah. Sən de onun karşısında durmağın gecə en büyük şerefdir. O şerefə asi günahkar deyil, nail ola bilməz. Ona göre de günah nədir? Gecə namazından eyniyər, insanı məhrum edər. Ona göre de insan düşünməlidir ki, gecə namaz nədir? Möminin şerefidir. Həmçin ruzu qapısıdır, duaların qəbul olmasıdır. İki rükət de olsa. Saniyələr heç zaman tərk etməzdilər gecə namazı. İki rükət. Yəni vitri saxla. Qalx sübh namazından əvvəl iki rükət gecə namazı qıl, bir rükət vitir qıl. Gecə namazı ən fəzilət namazı 11 rükət, 2-2 və yaxud da 13 rükət də qılmaq olar. 2-2 qılırsan, 2-2-2-2-2, 4-dən 2 qıldın 8, axırı nə ilə bitir? 3 rükət vitirlə. 2 rükət ayrı, 1 rükət ayrı. Və yaxud da 5-dən 2-2 qıl 10 rükət, axırı nə ilə bitir? Vitirlə. 2 rükət vitir, 1 rükət vitir. Və yaxud da istədiyin qədər qıla bilərsən. 20 rükət, 23 rükət, 50 rükət, subhanallah. İmam Əhməd rəhməhullah gün ərzində 300 rükət müstəhəb namaz qılardı. Gündüz və gecə. Subhanallah. Yəni, salihlərin Hafız ibn Həcər olur deyəsən, ya Şavkan yadında deyil. Deyil ki, gecə namazı o qədər çox uzun qılardı ki, deyil. Yəni, gecə namazından bir neçə surələr oxuyardır. Xəstələnəndə deyir, onun yarısını qaldı. Onun yarısına baxdadır. Həyatımızda biz sağlam bax, onu qılmamış onun yarısını. Subhanallah. Yəni, iki rükətdə olsa, gəlin qılaq. Çünki gecə namazında xəstəliklərdən qorunmaq üçün, bəlalardan qorunmaq üçün, evladlarımızın gələcəyi üçün. Demir, gələcəyi, gələcək. Yəni, dur, Allahdan gələcəyi, evladlarının xoşbəxt olmağını istə. Özün üçün, xəstəliklərdən, viruslardan qorunmaq üçün. Möminin şərəfidir. Və üstəlik, nədir? Cənnətin ən yüksəyini qazanmaq istəyirsənsə. Möminin şərəfi nədir? Gecə namazındadır. Uca Allah təala bizləri eşidib faydalandı qullarına eləsin. Uca Allah təala ruzumuzu bol, bərəkətli eləsin. Uca Allah təala valideynlərimizin günahlarını bağışlasın. Dünyasını dəyişənlərin məkanını cənnət eləsin. Uca Allah təala bizləri gecə namazı qılmaqda müvəffəq eləsin. Uca Allah təala övladlarımızı xeyirli, bərəkətli övladlarına eləsin. Salih qullarına eləsin. Uca Allah təala bizim bu gözəl vətənimizi qorusun. Məkr düşmələr, hilələrindən, fitnələrindən, fəsadlarından. Uca Allah təala sonumuzu gözəl eləsin. Uca Allah təala bu gözəl gecələr bağışladığı, bizləri bağışladığı qullarına eləsin. Uca Allah təala bizləri cənnətində, Firdavs cənnətində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yanında toplasın. Amin.